Hər birinizi salamlayıram. Bugün sizinlə ilk öncə Trendyoldan gələn bağlamanı, daha sonra isə Temudan aldığım sifarişlərin bağlamasını açacağıq. İlk öncə başlayaq Trendyoldan aldığım bu defakto bağlamasından. Bunun içində bir ədəd dəri şal var, qəhvəyi rəngdə və bir ədəd də kofta var. Dəri şalvarla birlikdə geyinmək üçün nəzərdə tutmuşdum koftanı da. Başlayaq koftadan. Bunu defaktodan endirim vaxtı almışdım. 21 manat civarında idi. Yumuşaqlığı yaxşıdır. Materialı pis değildi. Qiymətinə görə pis deyildi. Bu formada zamoku olan bir koftadır. Keçək şalvara. Ümumiyyətlə mən dəri şalvar xoşlayıram. Təbii ki, zövqlər fərqlidir. Xoşlayan da ola bilər, xoşlamayan da ola bilər. Qəhvəyi rəngi də dəri məhsullara çox yaraşdırıram. Məndə dəri şalvarın qara rəngi və bir də krem rəngi var. Onun üçün qəhvəyi rəngini aldım. Şalvar pis deyil, dərisi yumuşaqdır. İçi istidir. Mən S ölçü almışam. 55 kiloqram çəki və 1.60 boy üçün S ölçü götürmüşdüm. Bunların əynində duruşunu da sizin üçün qeyd eləyirəm. Ayrıca video olaraq yerləşdirirəm əynində duruşunu. İndi keçək Temu bağlamamızın açılışına. Bu bağlamanın içində daha çox hamama aid aksesuarlar var. Hamam üçün olan rəf, şampunların, kisənin qoyulması üçün olan bir rəf. Mən burada da maraqlandım qiymətləri ilə. Aslında burada mən o məhsulun qiymətləri baxa gəldi. Ona görə Temudan sifariş elədim. Belə bir şotka aldım. Bu da hamam üçün. Yəqin ki, hamımızda istifadə elədiyimiz hamam süngəri var. Onun əvəz edicisi kimi həm də qutlu formasıdır. Bir tərəfi şotka formasında, bir tərəfi də süngər formasındadır. Belə çox böyük deyil ölçüsü. Amma işə yarayar deyə düşünürəm. Yumuşaqdır hər iki tərəfi, fırça tərəfi də yumuşaqdır, süngər tərəfi də yumuşaqdır. Amma dediyim kimi ölçüsü çox böyük deyil, kiçikdir. Daha sonra keçək növbəti diş fırçaları. Bu diş fırçaları yumuşaqdır. Mən yumuşaq diş fırçası xoşlayıram. Sərt olan diş fırçaları damağımı incitdiyi üçün. Bunlar da bu formada dəst idi. Diş fırçasını da hər 3 aydan bir dəyişdiyim üçün belə almaq istədim. Dediyim kimi bunun tükləri yumuşaqdır. Bu diş fırçalarının hər birinin ayrıca öz başlığı var idi. Başlıqları açıq qalmır. Bu da ayrıca xoşuma gəldi. Bunların qiyməti 3 manat civarında idi. Burada da göstərirəm sizə fırçaların yumuşaqlığını, tüklərin. Belə rəngləri də xoşdur. Özüm seçmişdim. Rəng seçimi var. Bundan başqa keçək bu təmizləmə bezi, mikrofiber. Mən o marketlərdə satılan sarı bezləri çox da xoşlamıram. Ona görə bu formada aldım. Bunlar daha çox dəsmal materialındadır. Bunlar da yumuşaqdır, sərt deyil. 5 ədədini 3 manat 50 qəpik belə almışdım. Bunları hələ istifadə eləməmişəm. İstifadə elədikdən sonra su çəkməyini, nə dərəcədə uzun müddət getdiyini paylaşacağım. Daha sonra sizə bayaq bəhs edədiyim hamam rəfi. Bunun da videosunu sizin üçün yerləşdirəcəm. Quraşdırdıq. Bunlar duş kabinə asmaq üçün olanlardır. Divara yapışdırmaq üçün olanlar da var idi. Biz sadəcə divara yapışdırmaq üçün olanı aldıq. Buradan aldıq, Temudan yox. Buradan özümüz almışdıq. Onu bir müddət istifadə edəndən sonra divara yapışqanlığı yaxşı olmadı. Ona görə biz belə
kabindən asacaq şəkildə aldıq. Mən bəyəndim. Sizin də bəyənməyinizi ümid eləyirəm. Dəstək olmaq üçün abunə olmağı və like eləməyi unutmayaq. Sağ olun.